obrazlı şəkildə demək olar ki, bu Rusiyanın nüvə bombası elə öz əllərində partladı. Çünki bilirsiniz ki, Çin və Braziliya BMT-də bircə bəyanat yaydılar və həmin bəyanatı da daha 10 ölkədə müdafiə elədi və orada çox açıq şəkildə Rusiyanın Ukraynanın nüvə silahı ilə hədələnməsi pislənilirdi. Bu barədə bir az sonra ətraflı danışaram mən. Amma indi ondan başlayayım ki, Putinin nüvə silahı ilə Ukraynanı hədələməsi, əslində dünyanı hədələməsi nəyin göstəricisidir? Niyə görə bunu elədi? Bilirsiniz, 22-ci ilin 24 fevralından savaş başlayan gündən Putin, Rusiya rəhbərliyi fərqindədir ki, Qərblə müqayisədə Rusiya zəif tərəfdir. Ona görə də Qərbi bütövlükdə Ukraynaya sahib çıxmaqdan hər zaman nüvə silahı ilə şantaj ediblər. Hər zaman bu mesajı veriblər ki, baxın, həddindən artıq çox ciddi irəli getsəz Ukraynanı dəstəkləmək məsələsində, bizi küncə sıxsaz, bizi o strateji məğlubiyyətə yaxınlaşdırsaz, o zaman biz nüvə silahına əl atarıq. Hər zaman bununla şantaj ediblər. Amma zaman keçdi, o Rusiyanın öz aləmində çəkdiyi qırmızı xəttlər bir işə yaramadı. Bir ara yadınıza salıram, bir iki il bundan qabağa qədər Krım bunların güya qırmızı xətti idi. İndi Krımı demək olar ki, hər gün vururlar. Heç belə elə alışırlar ki, Krımın vurulmağına, çox rahat şəkildə qəbul edirlər. Ondan sonra deyirdilər ki, Rusiyanın ərazisini vurmaq qırmızı xəttimizdir. Kremlin özünü hədəf aldı Ukraynanın uzaq məsafəni vuran pilotsuz təyyarələri. Demək, ona görə də artıq o qırmızı xəttdə qalmadı. Yaxşı, Rusiyanın yeni əraziləri, onların təbirincə deyirəm də, əslində işğal olunmuş ərazilər başqa məsələ, amma ənənəvi olaraq Rusiyanın sərhədlərində olmuş ərazilər güya Rusiyanın qırmızı xəttidir. İndi avqust ayının 6-sından Ukrayna ordusu gedib oturub Kursk vilayətində. Niyə bilirlər? Heç nə edə bilmirlər. Və bütün dünya gördü ki, Rusiyanın o şantajı vardı ki, ay bizim qırmızı xəttimiz var, ay onu eləsəz, bunu eləsəz, biz nüvə silahından istifadə eləyərik. Onların heç bir işləmir. Və ən axırda da, bunu gələk biz altını cızaq, demək ABŞ və Böyük Britaniyanın təhlükəsizlik idarələrinin başçılarının bircə ki, mətbuat üçün açıqlaması oldu. Deməli, həmin o bircə açıqlamada çox açıq şəkildə dünyanın bu iki nüfuzlu kəşfiyyat qurumunun rəhbəri dedilər ki, Rusiyanın nüvə şantajından qorxmaq lazım deyil. Yəni, heç nə eləyə bilməz, sadə dildən ifadə eləsək. Bundan qorxmaq lazım deyil və ona görə də artıq ABŞ rəhbərliyi, Qərb rəhbərliyi daha inanlı şəkildə o qırmızı xətləri saymamağa başladılar. İndi Putinin nüvə silahının tətbiqi konsepsiyasını dəyişəcəyini anons eləməsi ondan ötürüdür ki, bax, birinci əsas məsələ budur, buna diqqət edin. Rusiyanın nüvə şantajını ciddiyə alsınlar. Çünki görürlər ki, artıq o şantaj ciddiyə alınmır. Ona görə də rəsmi qaydada nüvə silahının tətbiqi sferasını genişləndirirlər. Açıq şəkildə Putin mətbuatı, jurnalistləri toplayıb, orada üzündən oxuyur ki, Rusiyanın sərhədləri, təyyarələr, raketlər, pilotsuz deməli, uçuş aparatları vasitəsilə kütləvi şəkildə pozulacağı təqdirdə biz hətta qeyri-nüvə dövlətinin hücumuna da nüvə silahı ilə cavab verə bilərik. Baxın, açıqlamaya baxın. Yaxşı, o dediyin doğrudursa, o zaman onu çoxdandan eləyir Ukrayna. Qeyri-nüvə dövlətidir. Kütləvi şəkildə, məsələn, mən xatırlayıram, elə bir gün olub ki, 160-170 raket və pilotsuz uçuş aparatı ilə hücum ediblər Rusiya ərazisinə, Ukrayna. O zaman niyə tətbiq edə bilməmsən? Eləməmsən? Deməli ki, hamı bilir ki, bu gerçək deyil. Bu gerçək deyil və həm də bilirsiniz niyə görə gerçək deyil. Bu yaxınlarda siz gördünüz ki, ardıcıl olaraq o dünyanın təhdid elədikləri sarmaq qitələr arası raketi 4-cü dəfə, 4-cü sınavdan da uğursuz çıxdı. Bütün o şaxta qarışıq partladı, dağıldı. 100 milyonlarla xərc çəkilmişdi o şaxtaların tikilməsinə, o eksperimentə. Hamısı ardıcıl uğursuz getdi. Necə ola bilər ki, normal granatatan düzəldə bilməyən bir ölkə normal, adi qaydada 100 ildir ki, maşın düzəldir bütün dünya, zirehli texnika düzəldir. Bu 100 ilin ərzində normal, zirehli transportyor düzəldə bilməyən bir ölkə necə ola bilər ki, bunun demək raket sistemi və o cümlədən nüvə silahları hamısı əladır. Ola bilər belə bir şey? Bax, normal bir maşın düzəldə bilməyən ölkənin, amma ən müasir kütlələr arası raketi
son dərəcə yüksək səviyyədə düzəltdiyinə kim inanır? Ona görə də ABŞ və Böyük Britaniya kəşfiyyatı bir yerdə açıqlama verdi ki, Rusiyanın nüvə şantajından qorxmaq lazım deyil. Bu dəfə ki, indi güya ki, bu ciddiləşdirdilər məsələn ki, yox, bu dəfə biz həqiqi deyirik, zarafat eləmirik, tam ciddiyik. Baxın, nüvə silahından istifadə edə bilərik. Dünya mediyası, bilmirəm, öz aralarında koordinasiya elədilər, eləmədilər. Amma bu xəbəri heç xəbər başlıqlarına çıxarmadılar. Baxın, deməli, Putinin birinci proqramı burada iflasa uğradı ki, güya indi bu oxuyanda ki, biz hazırlaşırıq Ukraynaya, nə olsun ki, o nüvə dövləti deyil. Amma o bizə havadan hücum elədiyinə görə biz ona nüvə zərbəsi vura bilərik. Onlar ümid edirdilər ki, dünyanın bütün o aparıcı qəzetlərinin baş xəbəri olacaq. Aparıcı televiziyalar xəbərləri bununla açacaq. Sanki sözləşmişlər. Bəlkə də sözləşmişlər. Mən dəqiqi bilmirəm. Amma dünya mediyası xəbər başlıqları sırasına salmadı bunu. Əhəmiyyət vermədilər. Dünya siyasi liderləri də heç bir reaksiya vermədilər. Soruşanda da qınadılar və qeyri-ciddi hərəkət kimi qiymətləndirdilər. Yəni, deməli, birinci məsələ bu nüvə şantajını ciddiyə çevirmək. Ki, dünya buna görə əsir gesir olsun, qorxuya düşsün, əsim-əsim-əsim ki, ay bu gün sabah Rusiya nüvə silahından istifadə edəcək, bu alınmaz. Amma açığı ən böyük zərbəni Rusiyanın özünə müttəfiq saydığı ölkələr vurdular. Mən bu suala cavab verən kimi başladım. BRICS üzvü olan ölkələr, yəni Rusiyanın öz kütləvi informasiya vasitələrində Rusiyaya müttəfiq kimi sırdığı, təqdim elədiyi ölkələr ki var, başda Çin olmaqla, onlar Çin ilə Braziliyanın bircə təşəbbüsü ilə bircə bəyanat yaydılar. Ora BRICS-in digər qurucu üzvü Cənubi Afrikada qoşuldu. Yəni BRICS-in 4 qurucu üzvündən 3-ü deməli qoşuldu bu bəyanata. İndi Hindistan o bəyanatda yoxdur, çünki təşəbbüs Çinindir. Amma Hindistan onların hamısından qərbə yaxındır və Rusiyadan aralıq. Hindistan o barədə ayrıca deyərəm. Hindistan ümumiyyətlə qərbin sanksiyalarına qoşulacağını artıq bəyan elədi. Deməli Rusiyaya qarşı sanksiyalar altında olan şirkətlərdən qaz almayacaq. Yəqin bir müddətdən sonra neft almayacaq. Artıq Hindistan aydın məsələdir ki, Rusiyanın yanında olmayacaq. Çünki o sakit okean hövzəsində ABŞ-ın yaratdığı dördlükdədir. O dördlükdə Çinə qarşı ittifaq yaradılıb və orada Hindistan və ABŞ bir düşərgədədir. Necə ola bilər ki, sakit okean hövzəsində Çinə münasibətdə ABŞ-la müttəfiq olan Hindistan gəlib indi Rusiyanın yanında olacaq. Orada o Hindistan öz iqtisadi maraqlarını güddü. Yer gəlmişək, yaxşı da qazandılar. Mən sizə deyim ki, Rusiyanın bu ağır zamanından iqtisadi cəhətdən 3 ölkə böyük mənfəət götürdü. Deməli, onun təbii ki, birincisi Çindir. Həddindən artıq belə ucuz qiymətə, su qiymətinə Rusiyanın neftini, qazını aldılar bu embargodan istifadə edərək. Ümumiyyətlə, hər şeyi, meşə məmulatlarını, nə bilim, faydalı qazıntı məmulatlarını, hər şeyi su qiymətinə, 2 dəfə ucuzunu alırlar demək olar ki, Rusiyadan özlərinin də demək ki, keyfiyyəti o qədər də yüksək olmayan malları ilə doldurublar Rusiya bazarını. Çin iqtisadi baxımından bu işdən çox qazanır. Sonra da qazanan ölkələr Türkiyə və Hindistandır. Yəni, onların əslində Rusiyanın ticarəti artırmağı Rusiyaya kömək məqsədi ilə deyil. Fürsət idi ki, bunlar hamısı böyük pullar qazandılar. Öz ölkələrinə 10 milyardlarla pul qazandılar. Çünki ucuz aldılar həmin Rusiyanın enerji resurslarını, başqa məhsullarını və s. Amma məqam gəlib çatanda, ABŞ artıq onları dilemma qarşısında qoyanda ki, ya sanksiyaya düşəcəksən, ikincili sanksiya deyirlər buna, yəni Rusiyaya qarşı ABŞ və Avropa Birliyinin tətbiq elədiyi sanksiyanı dələn şirkətlərə, dövlətlərə ikincili sanksiya qoyulur. Amerikanın Maliyyə Nazirliyi də gəlib oturur, onlarla danışır ki, ya bu sanksiyadan yayınmaqda Rusiyaya kömək etməkdən əl çəkəcəksən, ya da özün də sanksiya məruz qalacaqsan. O zaman nə olur? Deməli, Türkiyədə Rusiya ilə həmin o xüsusi imtiyazlı ticarətdən imtina edir. Hindistanda ondan imtina edir. Amma bu ayrı mövzu. Mən əsasən BRICS-in necə darmadağın olmağına diqqəti cəlb eləmək istəyirəm. Axı bu BRICS-i mən sizə izah eləmişdim. Bu siyasi həmfikirlərin birliyi deyildir. Burada bu dövlətlər bir araya gəlməyinin bir dənə ortaq məqamı vardı ki, bunların hamısı ənənəvi olaraq ABŞ və Avropa Birliyinin, o kollektiv qərbin yalnız dünyanı idarə etməsini istəmirdilər. Yəni, bunlar biz də saylaq istəyirlər bu ölkələrin hamısı. Amma bunların hamısı qərbə və demokratiya qarşı deyil.
Braziliyada demokratiyadır, böyük demokratiyadır, Cənubi Afrikada demokratiyadır, Hindistanda demokratiyadır. Yəni bu Azərbaycan hakimiyyətdə həvəslənmişdi ki, burada bir anti-qərb bloku var, tez özümü aparım salım Brix-ə, mən də bu anti-qərb blokunda olum. Görsən, artıq anti-qərb bloku da olmur, avtoritarlar klubu da olmur Brix. Çünki orada çox fərqli ölkələr var, çox fərqli ölkələrdir. Və indi Rusiyanın yaratdığı, bax o mif dağıldı ki, ay güya ki Brix bizimlədir. BRICS NATO-ya qarşıdır. BRICS böyük yeddiliyə qarşıdır. İndi kimlər izləyirsə bizim izləyicilərimizin arasında Rusiyanın kütləvi informasiya vasitələrini, onlar bilirlər ki, Rusiyanın ən böyük təbliğatı bunun üzərində idi. İndi məlum oldu ki, BRICS-in əsas aparıcı üzvləri bir mənalı şəkildə Rusiyanın bu nüvə şantajına qarşıdırlar. Və təkcə nüvə silahından istifadəyə yox. Çox aydın şəkildə bəyanatlarında yazıblar ki, təkcə nüvə silahından yox. Kimyəvi silahlardan, bioloji silahlardan, kütləvi qırğın silahlarından istifadəni və hətta istifadə ilə hədələməyi qəti şəkildə pisləyir. Çox aydın şəkildə Rusiyaya qarşı, Putinin sonuncu açıqlamasına qarşı mövqe qoyurlar ortalığa. Və ən maraqlısı, o qlobal cənub deyilən ölkələr ki var, Rusiyanın ümid yeridir ki, yaxşı bunların hamısı dünyada günəşin altında yer istəyirlər, bunların hamısı bu ənənəvi Avropa və Amerikanın hegemon üstün olmağından yoruluplar, istəyirlər ki, özlərini saydırmaq üçün Rusiyanın ətrafında güya olacaqlar, həmin ölkələr də bu bəyanata qoşuldu. İlk növbədə, məsələn, Rusiyanın uzun zaman ümidlə baxdığı bizim qardaş Türkiyə, Türkiyədə o bəyanatın içindədir. İndoneziya, qlobal cənubun ən böyük ağır çəkili dövlətlərindən biri. Cənubi Afrikanı artıq demişəm mən, o da qoşulub. Afrikada BRICS-ə qoşulmuş ən nüfuzlu ölkələr Misir. Həmin o avtoritarlar klubunun belə deyək əsas böyük güclərindən biri Əl-Cəzair. Afrika ölkələri, hətta Boliviya. Bilirsiniz, o Latin Amerikasında 3 ölkə var ki, Rusiya onlara ümidlə baxır. Venezuela-dır, Nikaragua-dır, Boliviya-dır. Deməli bu ölkələrdən də indi Venezuela-da vəziyyəti bilirsiniz, çox uzun danışmışıq o barədə. Boliviya belə demək artıq buna qarşı çıxış edir. Rusiya tam təklənir. Deməli, bu nüvə şantajı ilə bağlı Rusiya heç nə əldə eləyə bilmədi. Amma əvəzində onun özünə müttəfiq gördüyü, güya bu anti-qərb koalisiyasında potensial tərəfdaş gördüyü, bütün qüvvələr ona dedilər ki, bu oyundan çıx. Amma arda da var, tək bunu demədilər. Həm də həmin bəyanatda xüsus olaraq vurguladılar ki, biz mülki infrastrukturların hədəf seçilməsinə qarşıyıq. Elektrik enerjisi, deməli yanacaq, bütövrüsdə mülki infrastrukturun vurulmasına qarşıyır. Bu kim eləyir bunu? Rusiya eləyir. Rusiyanın əsas hədəfi Ukraynanı qış ərəfəsində elektrik enerjisindən məhrum eləməkdir. Baxın, son vaxtlar bütün raket hücumlarının hədəfi nədir? Ukraynanın enerji sistemidir. Hətta Zelenski BMT tribunasından bəyan elədi ki, onlar atom stansiyalarına da təhlükə gözləyirlər Rusiyanın raketlərindən və Çin və Braziliyanın təşəbbüsü ilə Türkiyə, İndoneziya, Cənubi Afrika və digərlərinin dəstəyi ilə verilmiş bəyanatda 12 ölkə Rusiyanın həmin bu elektrik stansiyalarını vurmağını da pisləyir. Başqa nə qaldı ki? Rusiya onsa başqa heç nə eləyə bilmir ki? İndi deməli Rusiyanın uzaq mənzilli raketləri ilə əsasən Ukrayna vurduğu əsas zərbə həmin o elektrik enerji stansiyalarını, sistemini sıradan çıxarmalıdır. Ona da qarşı çıxırlar. Beləliklə, əziz həmvətənlər, çox aydın şəkildə görürük ki, Rusiyanın bu daha da sərtləşməsi, nüvə şantajına getməsi onu daha da təkliyir. Zatən hər zaman belə deyib də atalar, sirkə tünd olsa öz qabını sındırar. İndi onlar tündləşməyə çalışdılar və gördünüz ki, müttəfiqsiz qaldılar. Azərbaycan üçün nə deməkdir bütün bunların hamısı? Birincisi Azərbaycan üçün o deməkdir ki, İlham Əliyevin bu ölkə üçün müttəfiq seçdiyi Rusiya hələ də çox təhlükəli ölkədir. Bütün dünyanı, bəşəriyyəti nüvə silahı ilə təhdid edir. Həm də bu yaxınlarda, bu həftələrdə bir məlumat açıqlandı. Rusiyanın nüvə müharibəsi olacağı təqdirdə zərbə vuracağı obyektlərin siyahısı. Bu siyahıda Azərbaycan da var, Gəncə də var, Bakı var, Bakı və Gəncə var. Təsəvvür edirsiniz siz. Yəni, Azərbaycan hakimiyyətini rəsmən bizə müttəfiq kimi təqdim elədiyi ölkə o B planında birdən nüvə müharibəsi başlayacağı təqdirdə bizi də hədəf görür özünə. Zatən bunu hər kəs gördü ki, 2 il bundan qabaq idi. Rusiyanın Dövlət Dumasının deputatları açıq şəkildə
Bakı şəhərinə, xüsusilə də Bakı yaxınlığındakı neft platformalarına taktiki nüvə silahı ilə zərbə vurmağı təklif edirdilər. Yadınızdan çıxıb? Deməli, birinci bizim buradan götürəcəyimiz dərs budur. Bilməliyik ki, yaxşı ki, Ukrayna çöllərində bu hərb maşını məğlub edilir. Əks təqdirdə bütün dünya üçün təhlükəli olan bu hərb maşını bizim üçün iki qat təhlükəli olardı. Nüvəli, nüvəsiz, istənilən halda bizim üçün təhlükəli olardı. İkinci çıxarmalı olduğumuz nəticə. Azərbaycan hakimiyyəti o Rusiya avtoritarizminə, Kremlə arxain olub çox uzağa getməsin. Ay güya ki, Putin bütün avtoritar rejimləri qoruyub saxlayacaq. Rusiya tək başına hamını məğlub edəcək. Belarusdan Venezuelaya qədər, nə bilim, Azərbaycandan Əlcəzairə qədər bütün avtoritar rejimlər də hamısı yığışacaq. Rusiya avtoritarizminin kölgəsində özlərini qoruyacaqlar. Dairəvi müdafiə quracaqlar. Belə illüziyalara qapılmır. Rusiyanın o gücü, o imkanı yoxdur. Rusiya iqtisadi baxımdan da tükənir, siyasi resursu da tükənir, hərbi resursu da tükənir. Ona görə də Rusiyaya ümid olub, Azərbaycan xalqı ilə də, dünya birliyi ilə də qarşı durmaya getmək səhv siyasət olar. Bu zərərin hansısa bir mərhələsindənsə qayıtmaq lazımdır.